Görkəmli türkoloq alim Mirzə Rəhimovun Azərbaycan dilçiliyi elminin, eləcə də Elmlər Akademiyasının inkişafı tarixində böyük xidmətləri var. O, Azərbaycan dilçiliyi ilə yanaşı şərqşünaslıq elminin inkişafına da töhfələr verib. Mürəkkəb sahələrdən olan fars dilçiliyi, fars dilinin nəzəri qrammatikası, leksikologiyası, dialektologiyası və tarixi morfologiyası professor Mirzə Rəhimovun əsas tədqiqat obyekti olub. Bu fikri akademik Möhsün Nağısoylu Nəsimə adına Dilçilik İnstitutunun təşkilatçılığı ilə keçirilən Mirzə Rəhimovun 90 illiyinə həsr olunan yubiley tədbirində səsləndirib. Elmi müəssisənin rəhbəri Şərqşünas Alimin mənalı ömür yolundan, əsərlərinin əhəmiyyətindən bəhs edərək, onun yüksək intellektdə, zəngin mənəviyyata malik, təmkinli və müdrik ziyalı olduğunu vurğulayıb, səmərəli elmi pedaqoji fəaliyyətindən söz açıb. Filologiya üzrə fəlsəfə doktoru Reyhan Mədətova Mirzə Rəhimovun həyat və fəaliyyəti mövzusunda məruzə ilə çıxış edib. Qeyd olunub ki, professor Mirzə Rəhimovun müəllifi olduğu elmi məqalə, dərslik və kitabları, magistr və bakalavrlar üçün hazırladığı fars dilinin nəzəri qrammatikası, leksikologiyası, dialektologiyası, İran filologiyasına giriş kimi metodik vəsaitləri gənc araşdırmacılar üçün dəyərli tədqiqat mənbəyidir. Tədbirdə həmçinin professor Roza Eyvazovanın və filologiya üzrə fəlsəfə doktoru dosent Vahid Adilovun məruzələri dinlənilib. Akademik Nizami Cəfərov, professor Arif Quliyev və digərləri çıxışlarında alimin elm və təhsilin inkişafındakı rolundan danışıb, alimlə bağlı xatirələrini bölüşüblər. Bildirilib ki, yüksək ixtisaslı gənc kadrların hazırlanmasında böyük xidmətləri olan görkəmli pedaqoq tələbələrini öz ətrafında birləşdirə bilən professor Mirzə Rəhimovun fəaliyyəti dövlətimiz tərəfindən də yüksək qiymətləndirilib. 2009-cu ildə ölkə başçısının müvafiq sərəncamı ilə Azərbaycanda təhsilin və elmin inkişafındakı xidmətlərinə görə əməkdar müəllim fəxri adına layiq görülüb. Sonda alimin qızı Dürdanə Rəhimova və həyat yoldaşı Gülarə Rəhimova çıxış edərək tədbirin təşkilatçılarına və iştirakçılarına minnətdarlıqlarını ifadə ediblər. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.